May ayının 14-də Türkiyədə keçiriləcək prezident və 28-ci dönəm parlament seçkilərində təkcə Türkiyədə yaşayan insanlar, vətəndaşlar iştirak etməyəcəklər, həm də dünyada və eləcə də Avropada yaşayan Türklər üçün də səs vermədə iştirak etmək üçün geniş şərait yaradılıb. Türkiyənin Ali Seçki Şurasının paylaşdığı məlumata görə 14 may seçkilərində xaricdə 75 ölkədə seçki məntəqəsi fəaliyyət göstərəcək. Bu ilki seçkilər Türkiyə üçün çox mühüm dönüş nöqtəsi olacaq. Seçkilərin nəticəsi Türkiyənin qarşıdakı dövrdə izləyəcəyi siyasəti müəyyən edəcək. Ona görə də həm prosesin özü, həm də ədalətli və şəffaf icrası Türkiyənin gələcəyi üçün son dərəcə vacibdir. Avropada yaşayan Türk vətəndaşlarının səs vermədə iştirakı Türkiyədə keçiriləcək seçkilərin nəticəsinə böyük təsir edə bilər. Ona görə də Avropada yaşayan Türk vətəndaşlarının şəffaf və rahat səs vermələri üçün hər cür şərait yaradılıb. Bunu Reala müsahibəsində Türkiyənin Niderlandın Deventer şəhərindəki baş konsulu Muammer Hasan Cengiz dedi. Yurtdışı seçmən kütükləri kesinleşdi. Tüm vətəndaşlarımızdan YSK'nın internet sitesine girip bu bilgileri kontrol etmelerini rica ediyoruz. Buradan yurt içinde mi, yurt dışında mı oy kullanıp kullanmayacaklarını öğrenebilirler. Yapacakları ilk iş budur. Bu kontrolden sonra yurt dışı seçmen kütüğüne kayıtlı olduklarını gördükleri zaman yapacakları herhangi bir ilave işlem yok. Hollanda için 29 Nisan 7 Mayıs tarihleri arasında 9 gün boyunca Deventer'de, Amsterdam'da, La Haye'de ve Eindhoven'da 4 yerde kurulacak olan sandıklarda gelip oylarını kullanabilirler. Oylarını kullanmaları için yanlarında üzerinde TC kimlik numarası yazan fotoğraflı bir kimlikle kendi kimliklerini ispat edebilecekleri bir belgeyle gelmelerini bekliyoruz. Seçkilərin keçirildiyi zaman Avropada yaşayan türklər səyahətdə olsalar və yaxud da vətənə getmək planları olsa, onlar da səs vermədə iştirak edə biləcəklər. 27 Nisan'dan itibarən Türkiyənin bütün gümrük kapılarında, yenə bu YSK tarafından ilan edilmiş durumda, Türkiyəyə səyahət edənlər, çünki bu dönəmdə olabiliyor vatandaşlarımız, Türkiyəyə səyahətlerinde de, havalimanına varışlarında, veya bir limana, bir gümrük kapısına, orada kurulmuş olan sandıklarda da oylarını 14 Mayıs'a kadar kullanabilirler. Ama bir de tabii şu durum var, Hollanda'da yaşayan vatandaşlarımızın oylarını illaki Hollanda'daki temsilciliklerde kullanmaları zorunlu değil. Bunu yapan vatandaşlarımız var. Bir başka ülkede, Almanya'da ya da Belçika'da da sandıklar kuruluyor. Oraların tarihleri tabii farklı olabilir. Ama bunları da internet sitelerinden kontrol edip eğer onlara daha uygunsa, daha yakınsa, bazen öyle olabiliyor sınır bölgelerinde yaşayan vatandaşlarımız için, o ülkelere gidip oylarını orada da kullanabilirler. Hatırladım ki, xaricdə seçki reyestrində qeydiyyatdan keçmiş Türkiyə vətəndaşlarının yaşadıkları ölkədə səs verə bildikləri ilk seçki 2014-cü il prezident seçkiləri oldu. O vaxtdan etibarən xaricdə yaşayan türklər bütün seçkilərdə səs vermə hüquqlarından istifadə etdilər. Bu ilki seçkilər xaricdə Türkiyədən fərqli olaraq aprelin 27-sindən mayın 9-una dək müxtəlif ölkələrdəki 156 nümayəndəlik tərəfindən həyata keçiriləcək. Xatirə Sərdar qızı Real Televiziyasının Avropa Bürosu.